Yeşil.tv. İştahsızlığın bir çox yarama səbəbləri var. Birinci var sinir anoreksiyası, yəni uşaqlarda sinir sistemi pozulmaları ilə əlaqədar iştahsızlıq. İkinci qurd xəstəlikləri ilə əlaqədar iştahsızlıqdır ki, bu da uşaqlarda xronik qurd invaziyaları olanda yaranır. Üçüncüsü dizbakterioz və müxtəlif bakterial infeksiyalar nəticəsində yaranan iştahsızlıqdır. Ondan sonra müxtəlif mədə-bağırsaq xəstəlikləri, funksional xəstəliklər və anadan gəlmə bir çox müxtəlif orqanik xəstəliklər. Hansı ki müayinə tələb edir, hansı ki diqqətli vacib müalicə tələb edir. İştahsızlığı, əsəblə əlaqədar iştahsızlıq çox vaxtı funksional şəkli daşıyır, amma mərkəz sinir perinatal hipoksik zədələnməsi olan uşaqlarda, kəllə daxili təzyiq olan uşaqlarda, sinir sisteminin narahatçılığı olan uşaqlarda bu çox təzahür edir. Ondan sonra erkən nevrotik hallar olur uşaqlarda. Yəni 2-3 yaşdan sonra erkən nevrozun əlaməti kimi, erkən yəni uşaqlarda sinir sistemi funksional pozulması nəticəsində belənişinə uşaqlarda iştahsızlıq, müəyyən qidalardan imtina etmək, müəyyən qidaları ancaq uşaq hansısa müəyyən qidanı istəyir ki, onu yesin. Valideyn çox, analar çox şikayət edir bundan.